Bir dinamik proses gedir. Mən onu da qeyd etmək istəyirəm. Rusiya ilə bağlı sosial mətbuatdan izləyirəm mən bunu. Hal-hazırki dövrdə elə bəlkə də bu Avropa havadarlarının tapşırığı ilə Rusiyaya qarşı hazırlanmış B planının fonunda Ermənistan diasporasının Rusiyada fəaliyyəti güclənib. Fəaliyyəti, bəli. Güclənib, çağırışlar edirlər və Ermənistan mətbuatını Ermənistan ictimaiyyətə çatdırmaq istəyirlər ki, Rusiya orada təşkilatlanma gedir. Təşkilatlanma gedir və o diaspora fonunda mən həmişə proseslərin ikili tərəfini qoymağa çalışıram. Yəni, həm Ermənistana xaricdən baxışı təqdim edə bilim, həm bizim Ermənistana olan baxışımızı təqdim edə bilim. Hal-hazırki dövrdə 44 günlük vətən müharibəsi Rusiyada olan erməni diasporasını məhv etdi. Bunlar bir araya gələ bilmədilər. İndi baxın, xarici maliyyənin hesabına Rusiya daxilində Ermənistan diasporunun formalaşması, Ermənistan ictimaiyyətinin və insanlarının Rusiya inamını artırmaq, bu fon altında Rusiya üçün hansısa bir plan tərtiblənəndə erməni faktorunda Rusiyanın daxilində istifadə etmək. Bu proseslər Türkiyədə də gedir, Rusiyada da gedir. Yəni, biz Ermənistanı aciz, cılız bir vəziyyətə salsaq da, bu görünüşdə olsalar da, ancaq bunların çox şaxəli fəaliyyəti bütün qütblərə xidmət etməsi, siyasətin qarışıq getməsinə yönət verir. Ona görə də Azərbaycan dövləti Ermənistanın sülh danışıqlarına, bir gözəl bir monitorda qoymuşdur, Paşinyan fonunda göyərçinlər. O göyərçinlərin üstündə şeytanları var bunların. Yəni, bunlar sülhdən nə qədər danışsa da, dünya ictimaiyyətini anlatmağa çalışırlar. Ancaq sırf müharibəyə hazırlıq gedir. Burada bir dənə çox, mən deyərdim, gözəl və aydın sezilən bir məqam var. Yəni, iki dövlətin arasında danışıq alınmır. Azərbaycan və Ermənistan arasında. Əgər Ermənistan Azərbaycan kimi həqiqətən də tam subyektli məmləkət olsaydı, biz çoxdan artıq orta məxrəcə gəlib çatmışdıq. Yəni, bunlar öz başına deyirlər. Bunlar həm alətdilər, bunlar həm plazdarmdırlar.